Salamu alaykum dəyərli şəxslər. Kimya test toplusu birinci hissə 2023-cü il kimyanın ilkin anlayışları bölümündə olan valentli kimyə formulların tərtibi mövzusundakı suallara bərabər baxaq. Bismillah. Bizim sualımız necədir? Bizə deyir ki, valentliyaslan formulunu müəyyənləyin. Bu tipli suallarda biz nəyə diqqət etməliyik? Manqan və oksigen verilibdir. Oksigenin valentliyi 2-dir, manqanın valentliyi 7-dir. Əgər bunlar ixtisar gedirsə, öncə ixtisar aparacaq. Yox, ixtisar getmirsə, birbaşa çarpaz olaraq ayaqlara göndərəcək. Yəni oksigenin yuxarısındakı 2-ni manqanın ayağına, Manganın yuxarısındakı 7-ndə oksigen ayağına göndərəcək. Olacaq mangan 2 O 7, yəni C variantı. Eyni tipli məsələ ikinci sualda da var. Bu arada bu 1-ci sual idi. 2-ci sualda da var. 2-ci sualda bizə deyir mangan, oksigen. Manganın üstündə 4, oksigenin üstündə 2 olacaq. Bunlar ixtisar gedirlər. 2 1. 1 indeksini yazmayacaq. 2-ni də göndərəcək oksigen ayağına. Olacaq mangan O2. Yəni C variantı. 3-cü sualımız yenə eyni tipli sualdır. Baxın, ferium 3 valentlidir, oksigen də 2 valentlidir. Çarpaz vəzərəq ayaqlara göndəririk. Ferium 2 O 3. İxtisar getmədiyinlə. Onda sualımızın düzgün cavabı Fe2O3 olacaq, yəni E variantı. Gərək, e, bizə bir 4-cü sualda birləşmə verib və deyir ki, burada karbon neçə valentlidir. Əgər şəklə karbonun ətrafındakı xətləri sadəcə sayacağıq. 1, 2, 3, 4. Burada hər bir xətt bir valentliyi göstərir, yəni karbon 4 valentli olacaq. 5-ci sualda bizə deyir ki, kür neçə valentlidir? Kürün ətrafındakı xətlər 1, 2, 3, 4, 5 və 6 dənə xətt var. Onda kür olacaq 6 valentli. Gəli 6-cı sual. Hansı birləşmədə kükür 4 valentlidir? Biz e, məçhul elementin valentliyini məlum olan elementin valentliyinə əsasən tapa bilərik. Hər bir elementin indeksini valentliyinə vururuq. Bax, düzgün cavabımız burada A variantıdır. Biz bunu necə taparık? Baxın SO2. Nə necəcə burada? Deməli kükürdün e, valentliyini bilmirəm deyək ki, burada bir x yazım. Kükürün ayağında da 1 var var amma yəzməyib. Oksigenin valensiyası 2-dir. Hər bir elementin indeksini valentiyə vururam, bərabər edirəm digər elementin indeksini valentiyə vurulmuşuna. Yəni kükürdün arındakı biri vururam x-a. Bərabərdir. Oksigenin valentliyi, yəni 2 vurulsun oksigenin indeksi, yəni 2. X buradan bərabər olacaq 4. Deməli kükürdümüz burada A variantında 4 valent imiş. Gələ 7-ci suala bizə deyir ki, hansı halda oksidin formulu düzgün göstərilibdi? Birinci hala diqqət eləyək birinci aldı. Cavabımız elə birinci olacaq. Baxın, oksigen yuxarısındakı 2-ni almin məyənin ailənin yuxarısındakı 2-ni də oksigenə doğru göndərərək ə b variantla fikirləyirik. B variantında əslində P2O5 olmalı idi. Yəni bura 5 düşməli idi, 3 yazılıb da o nəyə yanlışdır. C variantla fikirləyirik. C variantında bunlar ixtisar getməli idi. 2 1 olmalı idi və oksigen ayağında 2 amman qanayında heç nə olmamalı idi. O nəyə bu yanlışdır. D variantında oksigen ayağındakı yuxarısındakı yəni valentli natriumun ayağına düşəcəkdi. Yəni indeksin amma natriumun yuxarısındakı 1 də oksigenin indeksinə gəlməli və yazılmamalıdır. Amma burada 2 yazılıblar. O nəyə bu yanlışdır sonum e variantında magnezium və oksigenin valentləri 2 olduğunu rəi xəsar gəcəcək və indeksləri heçnə düşməyəcək. Amma burada 2 yazılarsa deməli bu da yanlışdır. Ona görə sualımızın düzgün cavabı a variantdadır. 8-ci sual hansı metal birləşmələdə 1 bir valentlidir? Bu əzbər sual idi. Natrium idi. Hansı metal 9-cu sualda birləşmədə 1 valentlidir? Yenidə həmin tip bir sualdır. Kaliyum idi. 10-cu e, sual e, ümumiyyətlə dəyərlər yadımıza qalsın ki, hidrogen, litium, natrium, kaliyum, rubidium, sezyum, fransium və Fluor birləşmələrdə bir, sabit bir valensiya göstərirlər. Onun tərkibə baxırıq, valensiyaya uyğun olaraq hansı formul düzgün göstərilmişdir? Birinciyə baxırıq, əslində oksigen arağında 7 olmalı idi, yəni indeksdə 7 olmalı idi, amma burada 3 göstərilib, yanlışdır. Sonra e, xrom üstündə 3 B variantında xrom üstündə 3, oksigenin üstündə 2 olduğuna görə xrom 2 O 3 olmalı idi, amma burada heç yoxdur, indekslərdə heç nə yoxdur, o növbə yanlışdır. C variantına, D variantında olmalı idi fosforun ayağında 2 və oksigen ayağında 5, amma oksigenin 3 göstərilib, bu yanlışdır. E variantında litiumun ayağında 2 olmalı idi, 2 yoxdur oneri. Bu yanlışdır, çünki oksigenin yuxarısında K2 keçməli idi litiumun ayağına. Hə, C variantısa doğru fikirdir. Niyə? Çünki xromun 6, oksigenin üstündə 2 göstərilibdi. 2 budur ixtisar edilər, 3 1 qalır. 3-ü göndərib oksigenin ayağına, bu doğru fikirdir. Gəli 11-ci sualda hansı formula da elementlərin valensliyi düzgün göstərilmişdir. Birincisi doğru deyil. Karbon ümumiyyətlə heç vaxt iki valentli ola bilmir. Əgər olsaydı belə CH2 e, olmalı idi ki, elə yazmayıblar. Sonra e, gəli ikinci sualın B variantına. B variantı doğru fikirdir. Çünki oksigen yuxarısındakı 2 e, deməli ferumun indeksinə, ferumun valensliyi də, oksigen indeksinə doğru göstərilib. Digərlərənə baxaq. Baxın, hidrogen 3 valenti göstərib. Yanlış fikirdir. Əgər olsaydı belə onda yərə N3 aş olmalı idi ki bu da yanlışdır. Sonra burada da deməli ferim ki O3 yazmaydılar, indeksləri heç nə yazmıblar deyə yanlışdır. Sonra alüminium 2O3-də baxın valentliklər doğru göstərilməyibdi. Valentliklər əgər bu şəkildə olsaydı alüminium 3O2 olacaqdı. Bu da yanlışdır. Digər 12-ci sual hansıdır? Sıradakı elementlərin hamısı dəyişən valentli elementlərdir. A variantında kalsium sabit valentli element deyə çıxırıq, sabit ki valentli elementdir. Onu yox, onu çıxdıq. Sonra C variantında natrium sabit bir valentli elementdir. Onu çıxırıq. D variantında deməli flor sabit bir valentli elementdir. Onu çıxırıq. E variantında natrium, maqnezium, kalsium hamısı sabit valentli elementlərdir. Bunları çıxırıq amma b variantında ferium sabit valentli deyil, 2 3 valentlidir, dəyişken valentlidir. Fosfor 3 5 valentlidir, dəyişken valentlidir. Kükürt də 2 4 6 valentlidir, yəni dəyişken valentlidir. Gəlirik 13-cü suala. Hansı ədəd elementləri hamısı sabit valentli elementlərdir? E, deməli A variantına baxırıq. Azot 3 4 valentlidir. Getdi, sabit valentli deyil. Sonra gəlirik C variantında xlor ə, və kükürt. Hə, ikisi də dəyişken valentli elementlərdir. Bunu çıxırıq. D variantında burada Ferrum göstərilibdi, 2 üç valentli olur, həmçinin karbon da da valentliyi 3 və 4 valentli ola bilirdi, getdi. Sonra m e variantında da burada azot göstərilibdi, 3 4 valentli ola bilər, getdi. B variantında flor 1 valentlidir, maqnezium 2 valentlidir, karbonda, kaliumda 1 valentlidir. Onları bunların hamısı sabitdilər, keçək növbəti sualımıza dəyərlər. Növbətin sualımız yenə də hansı elementlər dəyişən valentlidir? soruşur. Kuprum 1-2 valentlidir, yəni dəyişən valentlidir. Fosfor 3-5 valentlidir, yəni dəyişən valentlidir. Ona görə sualımızın düzgün cavabı olacaq D variantı. Kalium sabit 1 valentlidir, bunu götürənməliyik. Maqnezium sabit 2 valentlidir, bunu götürə bilmərik. 15-ci sualımıza baxırıq. Hansı elementlər sabit valentlidir? Hidrogen sabit 1 valentlidir, götürəcəyik. Natrium sabit 1 valentlidir, götürəcəyik. Fermi götürə bilməliyik, çünki dəyişən valentlidir, 2-3 valenti göstərir. Azot da 3 5, 4, 5 variantı göstərir. Daha sonra 3 4 variantı göstərir. Onda götürə bilmərik. Bunlar getdilər. Düzgün cavabımız 1 2, yəni A variantı olacaq. Keçək 16-cı sualımıza. 16-cı sualımız bir balaca daha maraqlı sualdır. Bizə deyir xlor oksidi. Baxın, xlorun indeksini verməyibdi. Buna x deyək. Oksigen indeksini verməyib, buna y deyək. Am bizə deyir xlor oksidi, yəni xlordan oksigendən ibarətdir və bunun 18 tam 10 da 3 qramında 11,2 qram oksigen var. Görəsən nə qədər xlor var? Xlor tapmaq üçün 18,3-dən 11,2-ni çıxıram, elə el 7,1. Tamam. Bir maddəm var. 7,1 qram xlor var, 11,2 qram oksigen var. Bu tipli sualları həll etmək üçün dəyişənlər, əgər indeksini tapmaq istəyirsənsə, məsələn, xlorun indeksini tapmaq istəyirsə, xlorun burada verilmiş kütləsini, yəni 7,1-i xlorun A-rinə, yəni 35,5-ə böləcək. 2-ni buda eləyəcək 0,2. Sorum, eee, biz Y-i tapmaq istəyirsə, yəni oksigen indeksini tapmaq istəyirsə, oksigenin burada verilmiş şükləsini, yəni 11.2-ni oksigen ayrınağı, yəni 16-na 16-ya bölürük. Bu da eləyir 0.7. Amma dəyərlə şərtlər axı 0.2, 0.7 kimi indekslər ola bilməz. İndekslər e, tam ədədlər olmalıdır. Ona görə bunu da vururam 10-a, bunu da vururam 10-a. Birincidə eləyəcək 2, ikincidə eləyəcək 7. Yəni maddəm xlor 2 O 7 imiş dəyərində. Gəlirik 17-ci suala. 17-ci sual da yenə də bu tipli sualdır, deyirlər. Sadəcə burada azot oksidi verilibdi. Yəni azot X, oksigen Y verilibdi. Mən yuxarını bir balaca təmizləyim. Hop, bizə mane olmasın. Aha. Bizə deyir ki, bunun cəmi kütləsi 22 qramdır və burada 8 qram oksigen var. Aha, 8 qram oksigen varsa, 22-dən 8 çıxıram, 14 qramda azot var anlamına gəlir. Azotun indeksi, yəni x-i tapmaq istəyirəm. Azotun burada verilmiş kütləsini, yəni 14-ü bölürəm azotun ayrına. Azotun ayrıldı 14. -dür. Bu da eləcə 1. Y-i tapmaq istəyirəm, yəni oksigenin indeksini tapmaq istəyirəm. Oksigenin burada verilmiş kütləsini, yəni 8-i bölürəm oksigenin ayrına, yəni 16-ya. Bu da eləyir 1/2 ə 1/2 adlı biz indeks qoya bilmərik 10-a. Bunu da vururam 2-yə. Bunu da vururam 2-yə. Bu arada dəyişənlər hər ikisini eyni ədədə vuracaqsızsa. 1-ci olacaq 2, iki, 2-ci olacaq 1. Yəni sualımızın düzgün cavabı N2O olacaq. Yəni A variantı. Keçirik 18-ci suala. 18-ci sualda bizə elementlər verilib, sabit və dəyişən amiltdə olması ilə qeyd olunub. Baxın plus yəni belədir anlamına gəlir, minus da belə deyil anlamına gəlir. X-a baxın sabit valentli elementdir. İksimizin sabit valentli olduğu elementə baxın. Xrom burdan çıxır, burdan da xrom çıxır. Yəni C və E variantları çıxır. Çünki xrom dəyişən valentli elementlərdir. Düzgün cavabımız sink ola bilər. Çünki sabit ikivalentli elementdir. Maqneziyum sabit ikivalentli elementdir ola bilər. Yəni A, B, D ola bilər. Keçək Y elementinə. Y deyir dəyişən valentli elementdir. A variantı getdi və b variantı getdi. Niyə? Çünki a və b variantında göstərilən bu y-lər, yəni bu iki dəyər element ikisi də sabit valentdədan. Bunun şərti nədir? Bu dəyişən valentli element olmalıdır. Ona görə sualımızın düzgün cavabı d variantı olacaq. 19-cu sualımıza baxaq dəyər şərtlərlə. 19-cu sual da yenə bayaqçı ilə eyni tipli sualdır. Bizə sualda nə deyilir dəyər şərtlərlə? X dəyişən valentli elementdir. Baxın, A variantı və E variantı gedir, çünki kalsium sabit valentli elementdir. Yəni B, C, D variantlarından biri ola bilər. Y sabit valentli elementdir. Y sabit valentli elementdirsə, yəni artıq B, C variantları da getdi, çünki feriumla fosfor dəyişən valentli elementlərdir. E, Bizə amma Y-nin sabit valentli element olduğu göstərilib. Yəni D variantı doğru cavabımız olacaq. Gəlirik 20-ci suala. Bizə deyir azot oksidi verilibdi. Yəni N X o y. Və bunun 1,1 qramında 0,4 qram oksigen var. O zaman azotun miqdarı nə qədər olacaq? Təəssür edək, 0,7 olacaq. Yəni 1,1-dən e, 0,4 çıxanda 0,7 qalacaq. İndi mən elə bir maddə e, deməli götürmüşəm ki, 0,7 qram azotdan və 0,4 qram oksigendən ibarətdir. Buların indeksini tapmaq istəyirsə, yuxarıda e, bu tipli məsələ işləmişdik. Yəni 0.7-ni azotun burdakı kütləsini böləcəm azotun ayrını, yəni 14-ə böləcəm. Deməli burdan hər tərəf 7 ixtisar gedirsə aşağıda 2 qalacaq, yuxarıda 0.1 qalacaq. E, bu da eləcək e, 0.1% elə 20-də 1 deyək buna. Gəlin 20-də 1 olacaq bu. Sonra daha sə e, keçək. E, deməli yəni e, keçək y-ni tapmağa y bərabər olacaq 0.4-ü böləcəm oksigenin ayrını, yəni 16-ya oksigenin kütləsini. Böləcəm oksigenin ayrını, yəni 16-ya. Bunlar da neçə ixtisar gedəcəklər? 4-ə ixtisar gedə bilərlər. 0.1 aşağıda qalacaq. 4, bunu də eləyəcək. Deməli 40-da 1. 40-da 1. Təbii ki, belə bir yəni indekslər olmaz. Hər tərəfi kəsirdən azad eləmək üçün 40-a vuraq. Yuxarında 40-a vuracam. Eləyəcək 2, yəni 40-la 20-ni ixtisar edə 2. Aşağında 40-a vursam, başağında vuraq 40-a, eləyəcək 1. Yəni doğru cavabımız N2O olacaq. Dəyişənlər, təşəkkürlər.